Kitchen. Bugün Azərbaycan xalqının tarixində ən yadda qalan, ən şərəfli günlərdən biridir. Çünki dünya Azərbaycanlarının həmrəyli günüdür. Bugünün əsası 1989-cu ildə Azərbaycanın Naxçıvan Muxtar Respublikası ilə İran arasındakı sərhədin dağıdılması ilə qoyuldu. Uzun zamandan bəri bir-birinə həsrət qalan millətin bir-birinə qovuşma istəyi, arazın hər iki tayında gecə gündüz sərhəd yürüyüşləri eləmələri və sərhəd dirəklərinin sökülməsi ilə başlayan bu gün və onların bir-birinə qovuşması dünya Azərbaycanlılarının həmrəylik gününün simvolik nişanıdır. Elə mən də dünyada yaşayan bir Azərbaycanlı olaraq bütün dünya Azərbaycanlılarının həmrəylik gününü, həm də qarşıdan gələn yeni ilini təbrik edirəm. Bayramımız mübarək, həmrəyliyimiz əbədi olsun dostlar.